Dadaş, torpaq satırdılar, gəldi pulumuzu verdi, torpağımızı aldıq, evimiz yetişmişdi, bu ev mənimkidir. Üstüm vururdum, gəldilər söklədim, bir dənə sənət veriblər, sənət də icra nümayəndəsi baxdı, dedi fiktivlidir. İndi biz pulumuzu və yaxud da beblə millətə ziyan dayıb, tək mən deyirəm, burada 100 nəfər adam var. Kimisi bankdan pul götürüb, kimisi evini satıb, nə bilim, kimisi maşını çəkib, ya da bir çox torpaq alıb ki, burada öz neft tiksin. Hamı da fəal adamdır, burada milyoner burada nə yaşıyor? Hamı kasıblardır burada. Gəldi, verdi, buldu üzrünə ağını, söktü. Deyə bu sənət əsaslı bir şey deyil. İndi biz dərdimizi kimə deyək? Dövlətin peçəli, nətərsin peçəti var. Hamısında bir dənə peçət var. Nətərsin əliyinə pulumuzu vermişik. Varımızdan, yoxumuzdan çıxmışıq, vermişik. Olarımızı, qoparımızı ki, gələk burada. Üç dört torpaqda gələk, yerləşək. Bu da belə, bu da bizim hörmətimiz, sinəmizdə. Polisləri itəliyir, orayı itəliyir bu tərəfə. Bələdiyə, bələdiyə satır. Nəyə görə bu? Ayaqlarına bağlı ki, polis itəliyir o başa, itəliyir bu başa. Belə zülüm olar. Polislər eləyir hamısın belə. Belə zülüm olar. Belə zülüm olmaz. Yerdə ekskavatorun qabanı yaşlar vardır. Orada qadın traktorun qabanı verdilər, o evin sökməyinə görə də. Deyə, burada da çəkilişdə var hamısın. Orada bir de o kadını şeydi, traktörün kabağına. Orada verdiler traktörün kabağına ki, ya sen de düşse ya da senden bir yerde söşecek, deyilir. Sonra məzuri polisler zaddılar, kadını apardılar bir yana, polisler vardı. PKK'lar gelmişti. Onlar kadını seçtiler bir ara, sonra söyledi. Kadını sürüyüzler orada. Yaşlı kadınıydı. Deyir, onun peçatı qanunu deyil. Bunun eskisi. Kimin peçatını belədiyə qanunsuz hesab eləyir? Bələdiyə. Kimin? Bələdiyə. İcra hakimiyyəti deyir qanunsuzdur. Bələdiyənin peçatını icra hakimiyyəti qanunsuz hesab eləyir. Qanunsuz hesab eləyir. Ərazi sabunçuğunda Suraxan ərazisi burada yaxşı neyinir? Bu ərazi sabunçuğundur. Suraxan ərazisinin qarşılığına. Suraxanı icra hakimiyyətinə gəlmişdir. Bəli. Ərazi sabunçuğuna daxil olsa da Suraxan icra hakimiyyətinə gəlir. Niyə görə? Sabaha canda deyək, daşlarınızı da buradan tez yığın aparın. Yoxsa yığın apar, tökəcək. Deyək, daşların yığır yazın.